Hamıya salam var. Keçən dəfə də korporativ sahədə özünə məxsus yeri olan Asus Expert Book seriyasından B2 modellər haqqında danışmışdıq. Yeri gəlmişkən, icmalımızı hələ də izləməmişsinizsə, videonun altındakı linkdən keçid edərək izləyə bilərsiniz. Bugün isə sizə Asus Expert Book B5 modeli haqqında danışacağım. Modelimiz hərbi dözümlü sertifikatlı alüminium korpusa sahibdir. 12 nüvəli Intel Core i7-1260P prosesora, sRGB-ni 100% dəstəkləyən və 400 nits parlaqlığa sahib 14 düyümlük anti-glare ekrana, yeni nəsil DDR5 16 GB RAM-a və 4-cü nəsil olan 512 GB SSD-yə malikdir. RAM-ı düz 40 GB-a kimi artıra bilərsiniz. Əlavə olaraq SSD slotu və məlumatların təhlükəsiz saxlanılması üçün RAID texnologiyası da mövcuddur. Face ID kamera, fingerprint kimi funksiyalar da mövcuddur. İndi isə xüsusilə bir məsələyə toxunmaq istəyirəm. Bildiyiniz kimi bugün mühasib, maliyyə, audit kimi rəqəmlərin çox istifadə edildiyi sahələrdə insanlar 14 düyümlü notebook almağa çəkinirlər. Çünki 15-6, 16 düyüm ekranlı notebooklarda namkey düyməsi olduğu halda, bir çox halda 14 düyümlü notebooklarda bu düyməyə rast gəlinmir. Amma narahat olmayın, çünki Asus bunu da nəzərə alıb və mousepad-ın üzərinə numpad funksiyasını əlavə edib. Gəlin, indi isə modelimizin portlarına keçək. Notebookumuzun sol tərəfində 2 ədəd olmaqla Thunderbolt 4, 1 ədəd RJ45, HDMI və USB girişi mövcuddur. Sağda isə microSD, əlavə 1 ədəd USB və AUX girişi var. Bəs çəkisi? Notebookumuz çox yüngül və portativdir. Cəmi 1.27 kg çəkiyə, 1.79 cm isə incəliyə malikdir. 63 watt batareya və fast charging. Asus'un etdiyi müxtəlif testlərə əsasən 11 saata qədər batareya ömrü var. Həmçinin bu modelin i5-1240 prosesorlu versiyası da satışda mövcuddur. Əslində Expertbook B5 modelini ThinkPad T14 modeli ilə də müqayisə edə bilərdim, amma onun çəkisi 1.4 kg gəlir. Çəki və qabaritlər bir-birinə daha uyğun olduğu üçün müqayisəni məhz ThinkPad T14S modeli ilə aparım. Expertbook B5 modelinin çəkisi 1.27 kg, ThinkPad T14S-də isə 1.38 kg-dır. Expertbook B5 modelinin korpus materialı alüminiumdur. ThinkPad T14-də isə üst qapaq karbon fiber, alt korpus isə alüminiumdur. Hər iki modeldə hərbi dözümlülük sertifikatı mövcuddur. Gəlin, indi isə keçək prosesorlara. Hər iki modeldə 12 nüvəli i7-1260P prosesorudur. Operativ yaddaşlara gəldikdə isə hər iki modeldə yeni nəsil DDR5 16 GB-dır. Expertbook B5 modelində RAM-ı düz 40 GB-a kimi artıra bilərsiniz. Amma təəssüflər olsun ki, ThinkPad T14S modelində RAM-ı artırmaq mümkün deyil. ThinkPad T14S modelində əlavə SSD yuvası yoxdur. Yəni, yaddaşı artırmaq üçün daxilindəki SSD-ni əvəzləmək lazımdır. Amma Expertbook B5 modelində isə əlavə olaraq 1 ədəd SSD yuvası mövcuddur. Hər iki modeldə yaddaşı 2 TB-a kimi artırmaq mümkündür. Expertbook B5 modelində ekran 400 nits parlaqlıq, 100% sRGB-li IPS Full HD ekran, ThinkPad T14-də isə 300 nits parlaqlıqlı VUCA ekrandır. Modellərimizin hər ikisində Thunderbolt portu, Face ID, fingerprint texnologiyaları var. Expertbook B5 modelində isə hətta RJ45 çıxışı da mövcuddur. Hər iki model istehsalçının verdiyi məlumata görə 11 saat enerji saxlayır. Zəmanət məsələsinə gəldikdə isə Expertbook modelində 1 il, ThinkPad modelində isə 3 il beynəlxalq zəmanət mövcuddur. Ən əsası qiymət məsələsinə gəldikdə isə Expertbook B5 modeli 2179 manat, ThinkPad T14S modeli isə 3199 manatdır. Hər iki modeli taksit kartlara faizsiz aylara bölərək əldə edə bilərsiniz. İndi isə gəlin müqayisə ilə bir daha yaxından tanış olaq. Gördüyünüz kimi sizlərə tam müstəqil qərəzsiz müqayisəni göstərdik. Expertbook B5 modelinin kifayət qədər üstünlükləri var. Yaddaşın 2 TB-a kimi artırılması, RAM-ın 40 GB-a kimi yüksəldilməsi, 400 nits parlaqlıq, 100% sRGB-li ekran və ən əsası 1000 manat civarında qiymət fərqi. Biz sizə tam müstəqil qərəzsiz müqayisəni göstərdik. Seçim etmək isə sizə qalır. Növbəti icmallarda görüşənədək. Hələlik.